Ama ata yurdum, ana yurdum. Gözəl Qaracallım. Qaracallım, gözəl Qaracallım. Bax, kəndin ayağında Həsən xurma yığır. Həsən, bağdan nə yığırsan, ay Həsən? Hardasan sən belə? Halal xoşun atan əkib, ay qağa. Ha, Allah xoşun, Allah xoşun özümüzün də hamısı. Növbətdə qoy görüm, deyəsən Zahidəm mi olmalıdır? Zahidəm. Hə? Zahidəm. Hə, bizdə Zahidəmdir, dən görüm. Ay, qoyunu qaytardı. Ay, günah olsun, bax belə səs gəlsin burada. Qaracallı zamanda salam deyir Sünqayta. Eşidəcəklər, bu videonu görəndə inşallah eşidəcəklər, ay Həsən. Həsən gedib bağlarına xurma yeməyə, nar yığmağa, əhdilərin narı, xurmanı gəlb yığmağa. Həsən deyir burada incirləri yetişib qutarıb. Yığa bilmədi. Bu da Allah rəhmət eləsin. İndi yadımdadır mənim. Suxa müəllimin evi idi. Suxa müəllimin evinə. Burada Hümbət babamgilə getmək üçün gəlirdim. Həşim əmgin evin arxası ilə. Burada yarağan var. Deyə o yarağan durur oradadır. Keçəndə Suxa müəllimin arxada qara... İtin rəngi yadımda dəyək qalmadı. Qalmıyıq düzü. Bax o hissə arxa hissəyə bağlayırdı. Hürürdü. Keçə bilmirdim. Qorxurdum. Buradan daha düşürdük, gəlirdik. Buradan da rəhmətli Eşadçinin evidir. Səhv eləmirəmsə onların evidir. Gəlirdik bax. Mən indi ola bilər səhv eləyərəm, amma uşaqlıq xatirəmdir. Mənim uşaqlıq xatirəmdir. Bu videoya kim baxsa məni üzürlü saysın. Mənim uşaqlıq xatirəmdir bu. Mənim dədə yurduma gələndə atamın ata evinə, anamın ata evinə. Hə, hə! Həsən də bağlarındadır. Girib halal zəhmətləri ilə əşdikləri, becərdikləri bağlarındadır. Hə, bax. Belə. Bağa hardan girmişsiniz? Aa, maşallah, maşallah. Həsən ağaçdadır. Oo, ağaçlarınız durur. Maşallah. Ağaçlarınız yerindədir. Burada deyəsən axız da olub, hə? Burada su var, var, deyə keçir. Hümbət babamgildə var idi, girə bilmədim. Amma bax, Hümbət babamgildə bağında meyvələr, nar doludur. Bir dənə nar var, girə bilmədim. Heç, uğurluq nədir, hala xoşuzdur. Onu vaxt əkib ki, gəlib yığaq da, bax, belə bax, ay, maşallah. Sevq alın, bax, elə əvvəlki zəhməti ilə qalmır. Şimdi hə, özü çalışaq, bağazı. Bax, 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 əşdi ağacı xırmasını yığır. Bu deyəsən nar ağacıdır, hə? Hə, nardır. Hə? Kuşlar yeyir, nə çoxur? Halamın oğluna deyərdin ağaca çıx, ömrü boyu çıxmazdı. Amma gör, vətən həsrəti, vətən sevgisi ara çıxardı, və bunu? Bu da bizim Qaraqaşlı kəndindən qonağımız. Qaracallıya qonaq gəlib, Qaraqaşlı kəndindən. Allah rəhmət eləsin, taftıq dayıya. Hə, bax, onu da əksin.